Vətən uğrunda ölən varsa, vətəndir. Dar gündə kimliyindən aslı olmayaraq, varlı ya kasıb, məmur və ya sadə vətəndaş, hər kəsin bir məqsədi var. Vətən borcunu yerinə yetirmək. Sözsiz ki, ən çətin vəzifə cəfpədə torpaqlarımızı qoruyan əsgərlərimizin üzərinə düşür. Onları düşünmək də anaların, bacıların öhdəsindədir. Bakıda bir qrup qadın ön cəphədə əsgərlərimiz üçün ərzaq və digər ləvazimatlar alıb göndəriblər. Gülərə adlı xanım və onun ətrafındakılar müxtəlif cür şirniyyatlar, ərzaq və hamam ləvazimatları alıb, hazırlayıb səngərə yola salıblar. Qeyd edək ki, Gülmürə xanım bütün bunları öz hesabına edir. Atılan bu addımı biz də yüksək qiymətləndiririk. Allah bütün əsgərlərimizi qorusun. Vətən sizə əmanətdir, qəhrəman oğullarımız.